Şair publisist German Ağdamlı'nın Yuxuda getdiyim Ağdam yolları adlı şeiri müəllifin ifasında. Yuxuda getdiyim Ağdam yolları indi açılıbdır. Gedə bilmirəm. Qutarıb möhnəti, qəmi, qubarı. Bəs niyə görəsən deyib gülmürəm. İllərdir bitmişdin mənim dilimdə. Deyirdim qayıt gəl qurbanın olum. Ətir qoxumurdu gönçə gülümdə. Düşmüşdü yanıma qanadım, qolum. İndi qayıtmısan, İndi qayıtmısan, dözmür ürəyim sənin bu pərişan, məzlum halına. Qəlbim parçalanıb, çöküb dirəyim, əvvəl söz qoşurdum gül cəmalına. Yox, yox, belə deyildi Ağdamım mənim, cənnətə bənziyən çöllərim vardı. Gələn qonaqları heyran edənim, qulluğunda duran ellərim vardı. Sağ qurban olum Ağdam, ay Ağdam, nə günə salıblar səni yağlar. Baxdıqca halına kövrəlir adam, dilimdə səslənir, dərdli ağlar. Uzun dərə həsrət qaldı ellərə, gələn gedən birdən birə çəkildi. Gözümüzdən qan ələndi güllərə, köksümüzdə dərd qalası tikildi. İmarət edilib yer ilə yeksan, Pənah xan məzarda od tutub yanır, bayatı çağırır gözəl Natəvan. Möhtəşəm Qarabağ tarixin anır. Ay həsrətim Qarabağ, dərdlərimə çara bax, gəzdim ərzi cahanı, yoxdur səndən Qarabağ. Erməni nəfəsi dəyəndən bəri Şahbulaq qalası yadlaşıb tamam. Xəyalım dolaşır boş küçələri, vay vay, nə gün desən ha köhnə hamam. Armud ağacından əsər qalmayıb, sonuncu armudu kim dərdi görən? Armud ağacından əsər qalmayıb, sonuncu armudu görən kim dərdi? Ağdam azadsa da dərd azalmayıb, abidə gözümdə qəmdir, kədərdir. Ozandan atladım üzü yuxarı, gördüm qarağacı qan ağlayır qan. Hanı minillərin daş məzarları, bəs hanı ədalət, bəs hanı ədalət böyük yaradan. Qarqarın suları qəzəblə axır, dili yox danışa, dərdini deyə, çörək muzeyindən şəkillər baxır, o da söz tapmayır bizə deməyə. Fərhadın heykəli para-para, Fərhadın heykəli para-paradır. Daha külünk vurmur, quruyub su da, meydan da şəhiddir, köksü yaradır. Gör neçə illərdir susubdur o da. Bulvar ağaçsızdır, solub, saralıb, vəhşilər ona da rəhm etməyiblər. Məscidin quruca nəfəsi qalıb, kafirlər ondan da yan getməyiblər. Dostluq, Dompiyanir, Muğam məktəbi yer ilə yeksandır, görünmür gözə. Adamın bir anda quruyur təbi, yalvara-yalvara qalırsan sözə. Şahmat məktəbimiz teatr vardı, hamı sevə-sevə gedib gələrdi. Lahıcılar məhləsi şən insanlardı, hamı bir-biri ilə deyib gülərdi. Ay Ağdam bazarı,
şanım, şöhrətim səndə hər nə desən tapmaq olardı. Ağdam doğma deyər, sözüm, söhbətim kimsənsiz bu qədər ayrı qalardı. Çay evinə bomba düşdü, dağıldı. Gül bağçası yanıb, solub, saraldı. Lenin bağı indi acı nağıldı. Ağacları külə dönüb qaraldı. Hələ insanları qızıldı, ləldi. Alimi, şairi, rəssamı vardı. Neçə xanəndəsi çağlayan seldi. Baldaman səsləri qürur, vüqardı. Ağdamsız dözməyib nə qədər insan. Qürbətdə qovuşdu haq dərgahına. Qəm kədər yuvası olubdu bu can, məzarlar ağlayır nalə axına. Gör neçə obada, kənddə, şəhərdə qərib məzarlarım yetim qalacaq, yeni açılacaq nurlu səhərdə o baş daşlarının gözü dolacaq. Görüb bu halını, bu görkəmini German göz yaşında boğulur, ölür. Ötən günlərini xoşbəxt dəmini gətirib xəyala bir yuxu bilir. Yuxuda getdiyim Ağdam yolları, yuxuda getdiyim Ağdam yolları indi açılıbdır. Gedə bilmirəm, qutarıb möhnəti, qəmi, qubarı. Bəs niyə görəsən deyib gülmürəm. Bir az da döz Ağdam, başına dönüm. Səni tikəcəyik möhtəşəm, məğrur. Hələ haqqım yoxdur danışım, dinim, hələ görüləcək çox işlər durur. Hələ qayıdacaq yeni nəsillər, daş üstə daş qoyub yurt salacaqlar, dərdindən qısılan obalar, ellər yenidən dikələb ucalacaqlar. İgid oğulların şücayəti ilə geriyə dönəcək adın, şöhrətin, adın çəkiləcək məhəbbət ilə dillərdə gəzəcək sözün, söhbətin. Üzərlik təpədən bir çəngə dərib, üzərlik yandıram, çırtdasın gərək, yenidən ucalan Ağdamı görüb düşmənin ürəyi partlasın gərək.